Halbuki göylərin və yerin xəzinələri Allah'a məxsusdur. Lakin münafıqlar bunu anlamazlar. Onlar, əgər biz Mədinəyə qayıtsaq, ən güclülər ən zəifləri əlbəttə oradan çıxardacaqlar deyirlər. Halbuki qüvvət və qələbə yalnız Allah'a, onun peyğəmbərinə və möminlərə məxsusdur. Lakin münafıqlar bunu bilməzlər. Ey iman gətirənlər, nə mal dövlətiniz, nə də oğul uşağınız sizi Allahın zikrindən yayındırmasın. Hər kəs bunu etsə, belələri əsl ziyanə uğrayanlardır. Birinizin ölümü çatıp: "Ey Rəbbim, mənə bir az mühlet versəydin, sədaqə verib salihlərdən olardım" deməmişdən əvvəl sizə verdiyim ruzidən xərcliyin. Və bilin ki, Allah əcəli çatdan heç kəsə mühlet verməz. Allah sizin nə etdiklərinizdən xəbərdardır. Rəhman və Rəhim olan Allahın adı ilə. Göylərdə və yerdə nə varsa, hamısı Allahı təqdis edib şəhninə təriflər deyər. Hükm onundur. Həm səni, həm də ona məxsusdur. O, hər şeyə qadirdir. Sizi yaradan odur. Kiminiz kəfirsiniz, kiminiz mömin. Allah nə etdiklərinizi görəndir. O, göyləri və yeri yerli yerində xalq etdi. Sizə surət verdi. Surətlərinizi də gözəl yaratdı. Axır dönüşdə onun huzurundadır. O, göylərdə və yerdə olanları da, sizin gizlində və aşkarda nə etdiyinizi də bilir. Allah ürəklərdə olanları biləndir. Nə yer sizdən əvvəl kafir olanların xəbəri sizə gəlib çatmadı mı? Onlar öz gördükləri işlərinin cəzasını dünyada daddılar. Onları şiddətli bir əzab gözləyir. Çünki peyğəmbərləri onlara açıq-aşkar möcüzələr gətirir. Onlar isə "Nə yer bizi doğru yola bir insan mı salacaqdır?" deyərək inkar edir və üz döndərirlər. Allahın ehtiyacı yoxdur. Allah heç bir şeyə möhtac deyil. O şükrə layiqdir. Şafir olanlar əsla dirildilməyəcəklərini iddia edirlər. D: Bəli, Rəbbimin and olsun ki, siz mütləq dirildiriləcəksiniz. Sonra da etdiyiniz əməllər sizə xəbər veriləcəkdir. Bu Allah üçün çox asandır. Elə isə Allaha, onun peyğəmbərinə və nazil etdiyimiz Nura, Qurana iman gətirin. Allah etdiyimiz əməllərdən ağacdır. Allahın sizi toplanış gününə cəmlədəcəyi gün, məhz o gün qarşılıqlı aldanma günüdür. Kim Allah'a iman gətirib yaxşı əməllər etsə, Allah onun günahlarının üstünü örtər və onu ağacları altından çaylar axan cənnətlərə daxil edər. Belələri cənnətdə əbədi qalacaqlar. Bu böyük qurtuluşdur. Kafir olub ayələrimizi yalan sayanlara gəldikdə isə, onlar cəhənnəmlikdilər. Onlar orada həmişəlik qalacaqlar. Ora necə də pis məskəndir. Allahın izni olmadıqca heç bir müsibət üz verməz. Kim Allah'a iman gətirsə, Allah onun qəlbini haqqa doğru yönəldər. Allah hər şeyi biləndir. Allah'a itaat edin. Onun peyğəmbərinə itaat edin. Hər kəs üz döndərsə, bilsin ki, peyğəmbərimizin öhdəsinə düşən yalnız açıq-aşkar təbliğdir. Allahdan başqa heç bir tanrı yoxdur. Buna görə də möminlər ancaq Allah'a təvəkkül etsinlər. Ey iman gətirənlər, şübhəsiz ki, zəvcələrinizdən və övladınızdan sizə düşmən olanlar vardır. Onlardan özünüzü gözləyin. Amma onları əhvetşəniz, təqsirlərindən keçsəniz və bağışlasanız, bilin ki, Allah çox bağışlayandır, rəhm edəndir. Həqiqətən mal dövlətiniz və oğul uşağınız sizin üçün ancaq bir imtahandır. Ən böyük mükafat isə Allah tərgahındadır. Allahdan bacardığınız qədər qorxun, qulağasın, itahat edin və xərcliyin. Bu sizin özünüz üçün xeyirli olar. Nəfsinin xəsisliyindən qorunub saxlanılan kimsələr Məhz onlar nicat tapıb salətə qovuşanlardır. Əgər Allah'a Allah yolunda gözəl bir borç versəniz, Allah sizin üçün onun əvəzini qat-qat artdırar və sizi bağışlayar. Allah qədirbiləndir, həlimdir. Gizrini də aşkarı da biləndir. Yenilmez qudret sahibi, hikmət sahibidir. Rəhman və Rəhim olan Allah'ın adı ilə. Ya peyğəmbər, övrlətləri boşadığınız zaman onları gözləmə müddətlərində boşuyun. Gözləmə müddətini sayın. Rəbbiniz olan Allahdan qorxun. Onları açıq-aşkar bir pis iş etməyənə qədər yaşadıkları evlərdən çıxartmayın və onlar özləri də çıxmasınlar. Bu Allahın hədləridir. Allahın müəyyən etdiyi hədləri aşan kimsə özünə zülm etmiş olar. Nə bilirsən, ola bilsin ki, Allah bundan sonra bir iş icad etsin. Bunların gözləmə müddəti başa çatdıqda, barışmaq istəsəniz, onları yaxşılıqla, mehrlərini verib yola salın. İçərinizdən iki ədalətli şahid tutun. Allah üçün şahidlik edin. Bununla Allaha və axirət gününə iman gətirənlərə öyüd nəsihət verilir. Kim Allahdan qorxsa, Allah ona bir çıxış yolu əta edər və ona gözləmədiyi yerdən ruzi verər. Kim Allaha təvəkkül etsə, Allah ona kifayət edər. Allah öz əmrini yerinə yetirəndir. Allah hər şey üçün bir ölçü təyin etmişdir. Heyzdən kəsilmiş qadınlarınız barədə şübhə etsəniz, bilin ki, onların və həmçinin hələ heyz görməmiş olanların gözləmə müddəti 3 aydır. Hamilə qadınların gözləmə müddəti isə onlar bari həmlini yerə qoyduqda başa çatır. Kim Allahdan qorxsa, Allah onun işini asan edər. Bu, Allahın sizə nasil etdiyi buyruğudur. Kim Allahdan qorxsa, Allah onun günahlarının üstünü örtər və mükafatını artırar. Onlara imkanınız çatdığı qədər öz yaşadığınız yerdə sakin edin. Sıxışdırmaq, evdən çıxıb getməyə məcbur etmək məqsədi ilə onlara zərər verməyə cəhd göstərməyin. Əgər onlar hamilədirlərsə, bari həmlini yerə qoyana qədər xərclərini verin. Sizin üçün uşaq əmizdirilərsə, onların haqqını verin. Öz aranızda yaxşılıqla sazışa gəlin. Əgər çətinliyə düşsəniz, uşağı başqa bir qadın əmizdirə bilər. Varlıqarlı olan öz varına görə sədə haqqı versin. İmkanı az olan isə Allahın ona verdiyindən versin. Allah heç kəsi özünün ona verdiyindən artıq xərcləməyə məcbur etməz. Allah hər bir çətinlikdən sonra asanlıq əta edər. Neçə-neçə məmləkətdəhli öz Rəbbinin və onun peyğəmbərinin əmrindən çıxdı. Biz də onlara şiddətli cəza verib görünməmiş müt hiç əzaba düşər etdik. Onlar əməllərinin cəzasını aldılar və axırda İşləri ziyanə uğramaq oldu. Allah onlar üçün şiddətli əzab hazırladı. Ey iman gətirmiş aql sahibləri, Allahdan qorxun. Allah sizin üçün Quran nazil etmiş və iman gətirib yaxşı işlər görənləri zülmətdən nura çıxartmaq üçün Allahın açıq-aşkar ayələrini sizə oxuyan bir peyğəmbər göndərmişdir. Kim Allah'a iman gətirib yaxşı iş görsə, Allah onu əbədi qalacaqları ağacları altından çaylar axan cənnətlərə daxil edər. Həqiqətən Allah ona gözəl ruzi əta etmişdir. 7 qat göyü və bir o qədər də yeri yaradan Allahdır. Allahın hər şeyə qadir olduğunu, hər şeyi elmi ilə ehtiva etdiyini biləsiniz deyə Allahın əmri onların arasında nazil olar. Rəhman və Rəhim olan Allahın adı ilə, ya peyğəmbər, zəvcələrin razı qalmasını diləyərək Allahın sənə halal etdiyi şeyi niyə özünə haram edirsən? Allah bağışlayandır, rəhmdəndir. Həqiqətən Allah onlarınızı kəffarə verməklə geri götürməyi vacib etmişdir. Allah sizin ixtiyar sahibinizdir. O biləndir, hikmət sahibidir. Bir zaman peyğəmbər öz zəvclərindən birinə gizli bir söz demişdi. Zəvqcəsi bu sözü başqalarına xəbər verdikdə və Allah bunu peyğəmbərə əyan etdikdə peyğəmbər bunun bir qismini bildirmiş. Bir qismini bildirməkdən isə vaz keçmişdi. Peyğəmbər əhvalatı ona bildirdikdə o ''Bunu sənə kim haber verdi?'' diye soruşmuş. O da, ''Bunu bana bilen, her şeyden âcah olan Allah haber verdi.'' diye cevap vermişti. ''Eğer ikiniz də Allah'a tövbe etseniz, çok yaxşı olar. Çünkü qəlbləriniz günaha meyil Əgər Eğer Peygamber'e karşı birbirinize kömək etsəniz, bilin ki O'nun dostu ve yardımcıları Allah, Cebrail, emel Salih müminlerdir. Bunlardan sonra da mələklər O'nun yardımcısıdır. Eğer O sizi boşasa, olabilsin ki, Rəbbi sizin əvəzinizə ona sizdən daha yaxşı zəvcələr, müsəlman, mömin, itaatkar, tövbəkar, ibadət edən, oruç tutan dul qadınlar və bacirə qızlar versin. Ey iman gətirənlər, özünüzü və əhl-əyəlinizi elə bir oddan qoruyun ki, onun yanacağı insanlar və daşlar, xidmətçiləri isə Allahın onlara verdiyi əmrlərə asi olmayan, buyurduqlarını yerinə yetirən daş qəlbli və çox sərt təbiətli mələklərdir, deyiləcəkdir. Ey kafir olanlar, bu gün heç bir üzrxaqlıq etməyin. Siz ancaq törətdiyiniz əməllərin cəzasını çəkəcəksiniz. Ey iman gətirənlər, Allah'a səmimi qəlbdən tövbə edin. Ola bilsin ki, Rəbbiniz günahlarınızın üstünü örtsün və sizi ağaclar altından çaylar axan cənnətlərə daxil etsin. O gün Allah öz peyğəmbərini və onunla birlikdə iman gətirənləri xəcil etməz. Onların iman nuru önlərindən və sağ tərəflərindən axıb şövlə saçərkən onlar belə deyəcəklər: Ey Rəbbimiz, Bizim nurumuzu tamam çamal elə və bizi bağışla. Həqiqətən sən hər şeyə qadirsən, ya peyğəmbər. Kafirlərə qarşı, münafıqlərə qarşı vuruş. Onlarla sərt rəftar et. Onların məskəni cəhənnəmdir. Ora necə də pis sığınacaqdır. Allah kafirlərə Luhun övrüti ilə Butun övrətini misal çəkdi. Onlar bizim qullarımızdan iki salih bəndənin kəbinin altında idilər. Onlar ərlərinə xəyanət etdilər. Və Nuhla Lut onları Allahın əzabından heç vaxtla qutara bilmədilər. Onlara girənlərlə birlikdə siz ikiniz də cəhənnəmə girin deyildi. Allah iman gətirənlərə isə Firavunun zövqcəsini misal çəkdi. O zaman o, "Ey Rəbbim, mənim üçün öz dərgahımda cənnətdə bir ev tik. Məni Firavundan və onun əməlindən qurtar. Məni zalım qövmdən xilas et." demişdi. Allah həmçinin namusunu möhkəm qoruyub saxlamış İmranın qızı Məryəmi də misal çəkdi. Biz libasının yaxasından ona öz ruhumuzdan üfürdük. Məryəm Rəbbinin sözlərini, kitablarını təsdiq etdi və itaat edənlərdən oldu.